Azərbaycan hərbi qulluqçularının döyüş əməliyyatları zamanı həlak olmuş erməni hərbiçilərin meyitləri üzərində təhqir edici hərəkətlər etmələrini, habelə əsir götürülmüş erməni hərbiçiləri ilə qeyri-insani rəftarlarını əks etdirən video görüntülər Azərbaycan Respublikasının Baş Prokurorluğu və Hərbi Prokurorluğu tərəfindən təhlil edilərək öyrənilmiş. Bəzi video çarxların saxta olması müəyyən edilsə də, bəzilərinin doğru olmasına və reallığı əks etdirməsinə ciddi şübhələr yaranmışdır. İstintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin ensali hərbi hissəsində xidmət aparan iki hərbi qulluqçunun Zəngilan rayonu ərazisində döyüş əməliyyatları zamanı öldürülmüş erməni hərbi qulluqçularının meyitləri üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla qeydə alıb, sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələri, həmçinin Azərbaycan Respublikası Silahlı Qüvvələrinin İki hərbi qulluqçunun Xocavənd rayonu Mədətli kəndi ərazisində yerləşən qəbirstanlıqda ermənilərə məxsus qəbir daşlarını dağıtmaqla üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxsləri göndərmələr faktlarına dair istintaq aparılmışdır. 4 nəfər şəxs təqsirləndirilən şəxs qismində cəlb olunmaqla barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmiş. Həmin şəxslər barədə cinayət işlərinin istintaqı tamamlanaraq aidiyyatı üzrə məhkəmələrə göndərmiş və məhkəmə hökmləri ilə məhkum edilmişlər.